İyulun 7-sində saat 13:40 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Beyt rayonunun Kolacir kəndi yaxınlığında yerləşən mövqeylərindən Tovuz rayonu Qaralar kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeylərinə atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən Unikal Orqa verilən məlumata görə Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Milli Məclisin deputatı, Aqrar Siyasət Komitəsinin sədri Eldar İbrahimov İsmail rayonunun Talistan kəndində su meyilli oteli açıb. Unikal Orqun əldə etdiyi məlumata görə otelə Eldar İbrahimovun oğlu Elçin İbrahimov rəhbərlik edir. Deputat sözü gedən otelin tikintisinə 25 milyon manat vəsait xərcləyib. Qeyd edək ki, millət vəkilinin oğlu Elçin İbrahimov daha öncə İqtisadiyyat Nazirliyi yanında dövlət vergi xidmətində çalışıb.